İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin 1542 çağrı mərkəzi yeni xidmətlər təqdim edib. Belə ki, Heydər Əliyev Fondunun və Heydər Əliyev Mərkəzinin dəstəyi ilə agentliyin 1542 çağrı mərkəzi psixoloji dəstək və poliklinik xidmətlərlə bağlı dəstək xətlərini istifadəyə verib. Psixoloji dəstək xətti 3 istiqamətdə fəaliyyət göstərəcək. Tibbi heyət üçün psixoloji dəstək, ictimai həyat üçün psixoloji dəstək və xəstələr üçün psixoloji dəstək. Vətəndaşlar çağrı mərkəzinə stasionar və mobil telefonlardan 1542 nömrəsini yığmaqla zəng edə bilərlər. Bu zaman koronavirus epidemiyası ilə bağlı məlumat almaq üçün 1542-0, icbari tibbi sığorta və digər məsələlərlə bağlı məlumat üçün 1542-1, psixoloji dəstək üçün 1542-2, poliklinik xidmətlərlə bağlı dəstək üçün isə 1542-3 düymələrini seçməlidirlər. Çağrı mərkəzinin koronavirusla bağlı 1542-0 xətti 7 gün 24 saat, psixoloji dəstək və poliklinik xidmətlərlə bağlı dəstək xətləri həftə içi səhər saat 8-dən axşam 10-a dək, həftə sonu səhər saat 9-dan axşam 9-a dək. İcbari tibbi sığorta ilə bağlı xətt isə iş günlərində səhər saat 9-dan axşam 6-ya dək fəaliyyət göstərir.